Çox dəyərli əkizlər bürcü kanalıma xoş gəldiniz. Baxaq görək mart 2026-da sizi həyatınızın bir çox tərəflərində karyera, iş, sağlıq daxil nələr gözləyir? Və bu arada mən karmik astroloq. Özəl yorumlar üçün tarot üçün Instagramdan yaza bilərsiniz. Səhifəmi buraxacağım sizə. Baxaq. Birinci sizin karyera həyatınız üçün bir kart çəkək. İndi isə şəxsi həyat və növbəti kartımız sizin sağlığınızla bağlı gəlsin. Sağlıq. Və görək əkizlər bürcü insanları bu ay hansı addımı atmamanız sizə xeyirlidir? Hansı addımı atmamanız sizə xeyirlidir? Və yaxud hansı addımı atmanız sizin üçün xeyirlidir? Baxaq. Növbəti kart. Əkizlər bürcü insanına evrəndən, ilahidən, mələklərdən mesaj. Bir də təbii ki, dəstənin sonuncu kartı. Diqqət edək. Onu da ümumi enerjiya oxumaya aid edəcəm. Birinci başlayaq karyera həyatımızdan. Görək əkizlər bürcü üçün karyera həyatında nələr hiss edirik? Dəyərli əkizlər bürcü, öncəliklə onu deyə bilərəm ki, karyera həyatında biraz belə deyək də, haqq-naxaq qiymətləndirmələr ola bilər. Yəni ədalətsiz sənə qarşı qiymətləndirmələr ola bilər. Haqqını almaya bilərsən, yaxud da olmayan başına işlər aça bilərsən, özün özəlinlə ehtiyatlı ol. Xüsusilə də dövlət müəssisələrində işləyən insanlar, sənət, sünət işində olan, masa arxası işlərdə fərq yoxdur, həkimsiniz, deputatsınız, fərq yoxdur, müəllimsiniz, sənətlər, masa arxası bu tip işlərdə olan insanlar biraz daha çox diqqətli olmalısınız, daha çox diqqətli və daha çox məsuliyyətli olmalısınız, bunu deyim. Və xərçəng bürcü insanları bu ay bir karyerası ilə əlaqədar bir provokasiya deyək, bir şantaj mı deyək, bu tipli bir şeylərə məruz qala bilərsiniz, diqqətli olun. Xüsusilə alqı-satqı və bu məsələlərdə yenə diqqətli olun. Bir də söz-söhbətlər, çalışın dialoqlarda çox belə kəskin dialoqlar qurmayın. Çox sözə, söhbətə, davaya qətiyyən karyera ilə əlaqədar, işlə, gəlirlərlə, təhsil də bura aiddir, fərq yoxdur. Biraz daha yumşaq olun bütün tərəflərlə. Yəni ünsiyyəti qurduğunuz hər kəslə. Nəyə görə? Çünki hətta normal belə deyək də, danışdığınız bir halda qarşı tərəfdən aqressiya görə bilərsiniz. Sizin yanaşmanız, sizin danışığınız aqressiv qarşılana bilər və bu da uzanaraq söz-söhbət çox böyük sizə ziyan verəcək məsələlərə apara bilər. Bax, xərçəng bürcü insan daha doğrusu üzr istəyirəm, əkizlər bürcü insan diqqətli olaq. Və əkizlər bürcü insanın biraz çalışacaqlar ki, ətrafda olan, yəni işi ilə əlaqədar biriləri problem yaratsın, amma əkizlər bürcü insanın siyasəti ilə bunun içindən çıxa biləcək. Gələk növbəti karta. Növbəti kart şəxsi həyatla bağlıdır. Şəxsi həyatla bağlı onu deyə bilərəm ki, əkizlər bürcü insanı mart ayında sanki uzun müddətdən bəri fikirləşir, bu bir qərar vermək istəyir öz həyatından bağlı. Xüsusilə də şəxsi həyatla, sevgi həyatla bağlı nəsə temp dəyişmək istəyə bilər, həyatın gedişatını dəyişmək istəyə bilər və bir qərar verə bilər. Bəzi əkizlər ayrılıq qərarı da verə bilər. Bəzi əkizlər isə, yəni bu verəcəyi qərar həyati qərardır bu arada əkizlərin. Əksinə daha da münasibəti gücləndirmək, daha da yəni misal üçün eləsi ola bilər əkizlərin, evlilik qərarı verə bilər, nişanlana bilər, sevgili edinə bilər, yəni flörtləşə bilər birisi ilə, yeni bir insan tanıya bilər və s. Amma əkizlər bürcü şəxsi həyatla bağlı verəcəyi bu həyati qərardan biraz belə deyək də, sonra peşmanlıq deməyək də fikir qarışıqlığına düşə bilər. Çox diqqətli olun, çox diqqətli. Yəni hər hansı bir səhvə, xətaya yol verə bilərsiniz. Xüsusilə də əkizlər bürcü insanları biraz bu ay xəyanətə meyilli ola bilər. Bax, deyim sizə, xəyanətə meyilli ola bilər. Hardan bilirəm? Bizim dəstənin sonuncu kartından bilirəm. Xəyanətə meyilli ola bilər.
Hə, bu o demək deyil açıq-aşkara xəyanət eləyə bilərsiniz, amma bir meyl ola bilər, ürəyinizdən bir başqası ilə ünsiyyət qurmaq, danışmaq, yəni ən azı xəyanətə bənzər bir şeylər baş verə bilər sizdə. Demirəm hamıya aiddir, təbii ki, bütün əkizlər qrupuna aid deyil. Mən ümumi enerjidən danışıram. Bəzi, yəni daha doğrusu bir çox əkizlər üçün. Görürsüz burada kartda sizin qolunuzda bir başqası, onun qolunda bir başqası, amma fikriniz bir-birinizdə qalıb. Yəni iki fərqli dünyaların insanı bir-birini arzulaya bilər. Belə bir şey var və sonra amma bu səhvin, bu xəyanətə bənzər şeyin çox altını çəkə bilərsiniz. Bax görürsüz, bir günah işləyirsiniz və sonra kimə danışırsınız? Rahibə danışırsınız. Hətta xəyanəti qoyaq bir kənara, təbii ki, bu bütün əkizlərə aid deyil. Əkizlər bürcü insanı xəyanət deyəndə təkcə burada belə deyək, başqa birisi ilə sevgili olmaq ya da münasibət qurmaq başa düşülməsin. Xəyanət eşə, həyat yoldaşına, nişanlıdır, sevgilidir, hər kimdir. O bağınız olduğu insana yalan danışmaq da ola bilər. Yalan danışa bilərsiniz. Ondan gizlin bir şeylər edə bilərsiniz. Ondan gizlin ev ala bilərsiniz, maşın ala bilərsiniz, amma nəsə ondan gizlin bir hərəkətiniz var. Bax bunu deyim sizə əkizlər. Nəsə günah eləyirsiniz, sonra da deyirsiniz ki, ay Allah, mən qoyma. Məni çıxart bu vəziyyətdən. Allahı tutursunuz. Nə bilim peşmanlıq filan, bax belə dua, bax bu enerji var sizdə. Sonu sizin üçün fəlakət olacaqmı? Yox, fəlakət olmayacaq, amma altını çəkə bilərsiniz. Bunu deyim sizə. Söz, söhbət, biraz gərilim, bəli, bax belə bir şeylər yaşayacaqsınız. Sağlıq məsələsinə gəlincə, əkizlər bürcü insanı sağlıqda bəli, əkizlər bürcü insanı biraz belə deyək də bir xəstəxana və yaxud da sağlıq mühitlərinə də, sağlıqla bağlı yerlərə gedə bilər. Amma yəni bu daha çox sanki xeyirli bir nəticələr, gözəl bir şeylər üçün olacaq da. Çünki əkizlər bürcü sağalma dönəmindədir. Bax, mart ayında hansısa bir xəstəliyi sağala bilər, yaxud da bir yenidən canlanma var da. Burada zümrüd quşu küllərindən oyanır. Bu nə deməkdir? Xəstəsinizsə, nədənsə əziyyət çəkirsinizsə sağala bilərsiniz. Sağalmanıza ümid çoxdur. Yaxud çox gözəl bir nəticə əldə edə bilərsiniz müalicənizlə bağlı. Yaxud da müalicə dönəminə girə bilərsiniz. Gedə bilərsiniz, müalicə yazdıra bilərsiniz, yazıla bilərsiniz müalicəyə. Amma yəni bir sağlıq, bir şəfalanma, bir öz sağlığımın qeydinə qalım, axır nəhayət mən də özümü fikirləşim, sağlığımla bağlı addımlar atım və yaxşı mənada belə bir şeylər baş verəcək sizdə. Gələk növbəti kartımıza. Əkizlər bürcü nəyi etməlidir və nəyi etməməlidir kartlarına. Hər iki kartı sizə göstərim. Hər iki kartı sizə göstərim və kartlardan belə başa düşdüyüm qədər əkizlər bürcü insanı maksimum münasibət qurduğu insanla çalışmalıdır ki, maksimum münasibət qurduğu insanla çalışmalıdır ki, çox belə dərinliyə getməsin. Düşmənçilik, söz söhbət. Bu münasibət qurduğunuz insan deyəndə mən təkcə partnyoru nəzərdə tutmuram, amma kartların enerjisindən başa düşürük ki, kartlar bizə işarə eləyir ki, 90% burada partnyor olacaq. Sizin çox dərin emosional belə müharibələr, savaşlar, sözlər, söhbətlər yaşayacağınız insan. Bax, partnyorunuzla, sevgilinizlə dalaşa bilərsiniz, Allah eləməsin ayrıla bilərsiniz, küsə bilərsiniz, yaxud nə bilim yollarınızı ayırmaq qərarı verə bilərsiniz, amma bir qarşı-qarşıya dura bilərsiniz. Yəni bir-birinizin yanında deyil, amma qarşı cəbhələrdən bir-birinizə acıqlı-acıqlı baxa bilərsiniz. Bax, əkizlər bürcü insanı biraz çox dərinləşdirməyin. Bu necə deyirlər? Çox dərinləşdirməyin də bu məqamları, bu düşmənçiliyi, bu küsülüyü çox dərinləşdirməyin və bir də onu deyim, əkizlər bürcü insanı keçmişlə bağlı, yəni daha öncələr problem yaşadığınız insanlarla bağlı təzədən sizdə söz-söhbət canlana bilər, keçmişdən olan biriləri sizinlə hesab çürütmək. Bu təkcə yenə deyirəm, sevgini nəzərdə tutmuruq biz. Bacı qardaşınız da ola bilər, dostunuz, tanışınız da ola bilər və s. Sizinlə hesab çürütmək istəyən, sizdən kinli qalan biriləri sizinlə düşmənçiliyi təkrar oyatmaq, sizinlə təkrar bir necə deyim, türklər deyirik, kavqa dalaşma belə bir şeylər yaşamaq istəyə bilər, amma getməyin. Siz bu şeylərə getməyin. Yəni siz çalışın ki, burada reaksiyasız qalın. Çalışın ki, burada ancaq məsafə saxlayın. Bu qədər.
Və demək, gəlir sonuncu kartımız əkizlər burcu insanı evrəndən sizə hansı mesaj var? Deyir ki, əkizlər burcu insan, bax bu ay mart ayında bir dənə şeytan var. Xüsusilə də bir dənə şeytan var. Xüsusilə də bu şeytan sənə deyə bilər ki, bax mən arxandayam, mən səni müdafiə edirəm, mən sənə bunu edəcəm, mən sənə onu edəcəm, mən sənə dəstək verirəm. Vəsvəsə verə bilər sizə. Vəsvəsə verə bilər və sizə müəyyən bir şeylər elətdirə bilər. Şəxsi həyatla bağlı, işlə bağlı, bəlkə bu adam deyəcək gəl bir yerdə iş görək, bəlkə deyəcək gəl ailə quraq, bəlkə deyəcək ki, misal üçün də filankəsin haqqına gir, bəlkə hansısa bir yalan danışacaq və sizin inanmanızı sağlayacaq. Deyirəm, amma bu şeytana siz diqqət eləməlisiniz. Adı üstündə, yəni şeytandır deyir. Aranı elə qata bilər ki, belə cayır-cayır sonra onun o yandırdığı odda, alovda, atəşdə sən yana bilərsən. Çox diqqətli olmalısınız, yaxşı əkizlər. Bu qədər dəyərli əkizlər, gələn ayın yorumları üçün izləməyə davam edin. Hələlik.